İşğaldan azad olunan ərazilərdə əkin sahələrinin bərpasına başlanılıb. Bu istiqamətdə artıq işlərə start verilib. Bunu Reala Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdovsi Fikrətzadə bildirdi. Qeyd etdi ki, əkin sahələrinin bərpası üçün lazımi təchizat tam təmin edilib. İşğaldan azad olmuş torpaqlarımızda Kənd Təsərrüfatının bərpası istiqamətində tədbirlərin ən sürətli bir şəkildə həyata keçirilməsi artıq planlaşdırılmışdır. Ərazilər minalardan təmizləndikcə bu ərazilərdə əkin işlərinin aparılması üçün lazım olan təchizat işləri artıq Kənd Təsərrüfatı Nazirliyi tərəfindən planlaşdırılıb. Yəni ki, bu ərazilərdə əkinlərin aparılması üçün lazım olan texnika, ehtiyac duyulan toxumlar, gübrə, pestisidlərlə bağlı yəni bunların təchizatının qurulması üçün lazım olan planlaşdırma işləri aparılıb, lazımi ehtiyatlar artıq formalaşdırılıb. Artıq ərazilər minalardan təmizləndikcə buna paralel olaraq da ora ərazilərin əkilməsi üçün, əkilib bezərilməsi və biçilməsi üçün lazım olan təchizat planlaması tam şəkildə artıq işə düşəcək. Azad olunan ərazilərdə əkin sahələrinin bərpası ərzaq təhlükəsizliyi ilə bərabər, eyni zamanda ixrac göstəricilərinin yüksəlməsi baxımından da səmərəli olacaq. Bu ərzaq təhlükəsizliyi baxımından xüsusilə regionda heyvandarlığın bərpası imkanları nəzərə alaraq ət və süd məhsullarının istehsalı, həmçinin də taxıl istehsalı bizim istehsalındakı artım bu regionlar hesabına bizim ümumi ərzaq təhlükəsizliyi göstəricilərimizin yaxşılaşması üçün müsbət rol oynayacaq. Amma eyni zamanda ərazidə üzümçülük şərabçılığının bərpası və inkişafı, yeni meyvə bağlarının salınması, baramaçılığın genişləndirilməsi, tütün istehsalı, pambıq istehsalının genişləndirilməsi kimi bu sahələrin hesabına təbii ki, bizim ixrac yönümlü məhsullarımızın da ümumi istehsal göstəricilərində yüksəkli artım müşahidə olunacaq. İşğal zamanı ermənilər tərəfindən çoxillik əkmə bağları tamamən məhv edilib. 1980-ci illərin statistikasına əsasən orada təqribən 140 min hektar sahə var idi, ümumi əkin sahələri var ki, buradan da təqribən 50 min hektarı çoxillik əkmələr, xüsusilə də üzüm bağları idi. Ancaq indi hal-hazırda görsənən budur ki, orada bağçılığı, çoxillik əkmə bağları, plantasiyaları çox cüzi həcmindədir. Yəni, həyətiyyəni sahələr formasında əvvəldən qalanlar. Amma ümumi plantasiyalar, xüsusilə də üzüm sahələri, plantasiyaları artıq sıradan çıxıb, məhv olub. Qeyd edək ki, mərkəz tərəfindən həmin bağların da yenidən salınması istiqamətində işlər həyata keçiriləcək.